Salam. Mingəçəvi Dövlət Universiteti, Humanitar Fənlər Kafedrası, Hüseynova Pərvin Ələbalaqızı. Azərbaycan romanının inkişaf tarixi, Azərbaycan romanının inkişaf mərhələləri mövzusunun qısa şərhi ilə dərslərimizə davam edirik. Mövzumuz 2 plandan ibarətdir. Birinci plan: Azərbaycan romanının inkişaf mərhələləri. İkinci plan isə Sovetləşməyə qədərki dövr Azərbaycan romanı adlanır. Azərbaycan romanının inkişafı şərt olaraq 3 mərhələnə əhatədir. 1-ci mərhələ Sovetləşməyə qədərki dövr, bu 1920-ci ilədək olan mərhələnə əhatə eləyir. 2-ci mərhələ Sovet dövrü, 1920-1990-cı illər arasında yazılan romanlar mərhələsi hesab edilir. 3-cü dövr isə müstəqillik dövrüdür ki, o da 1990-cı ildən müasir dövrümüzə qədər olan zaman kəsimini əhatə edir. Sovetləşməyə qədərki dövrdə Azərbaycanda roman adı ilə 20-dən çox əsər yazılıb. Nərman Nərmanov bunları balaca romanlar adlandırıb. Bunlardan janrın tələblərinə müəyyən qədər cavab verənlər Zeynənabdin Marağayinin İbrahim bəyin səyahətnaməsi, Cəlil Məmmədqulzadənin Danavaş kəndinin əhvalatları, Nərman Nərmanovun isə Bahadır və sona əsərlərini əhatə edir. Həmin əsərlər Realist Azərbaycan romanının proloqu təməli hesab olunur. 20-ci illərdə Azərbaycan romanının məhsul verməməsinin amillərindən biri yazılmış əsərlərin sənət və janr tələbinə cavab verməməsi idi. 1920-ci il aprel çevrilişindən sonra milli bədii təfəkkür özü də bir müddət roman yaratmaq imkanını itirmişdi. Ümiyyətlə əsrin əvvəllərindən İsmayil siyasət həyatda baş verən ciddi sarsıntılar, dünyanın halının pozulması roman yaratmaq üçün əlverişli şərait deildi. Nəinki roman təfəkküründə, eyni zamanda ədəb prosesinin özündə meydana gələn daxili qırıqlıq və inamsızlıq ideoloji ştampların sənət ölçüsünə çevrilməsi çevrilikdən əvvəl yaradıcılığa başlayan yazıçılara üçə münasibət Yazıçılar içərisində sinfi düşmən axtarmaq səyləri ümumən yaradıcılıq sahəsinə ağır zərbə vurmuşdur. Bu kimi səbəblər ümumi nəticəyə mənfi təsir etmiş, həqiqi istedadın çiçəklənməsi yolunda əngələ çevrilərək yaradıcılıq axarlışlarını daha çox siyasi maraq üzərinə yönəltmişdir. Roman Azərbaycan Sovet ədəbiyatının təşəkkürlü dövrünün ilk mərhələsində qeyr-məhsuldar olmuşdur. Təşəkkür mərhələsi addandırılan həmin dövrdə rus romanı özünün müəyyən nümunələrini meydana gətirsə də, burada ilk illər 1917 və 20-ci illər əhatə edir ki, roman məhsul verməmişdir. Azərbaycan romanı isə 20-ci əsrin əvvəllərində, daha doğrusu, aprel çevrilişi ərəfəsində özünün yüksək keyfiyyətli nümunələri ilə xüsusilə fərqlənmədi kimi, inqilabdan sonra da Bir müddət mövzu, ideya və qəhrəman axtarışlarında olur. Bədii nəsrimiz hələlik öz imkanlarını hekayə janrında nəzərdən keçirirdi. Əlbəttə bu dövrün hekayələrinin hamısını ucdan tutma bədii sənətkarlıq nümunələri kimi qiymətləndirmək olmaz. Sənətin siyasi ideoloji meyarlarla qiymətləndirildiyi bir çağda yazıcının saf sənət yaratmaq imkanı minimuma endirilir. Sərbəstliyi əlindən alınır, diqqəti dövrün tələb etdiyi mövzu dairəsinə yönəldilirdi. Təkcə növ əlamətinə və nəsr formasına görə deyil, məhz bir sıra daxili struktur komponentlərinə görə hekayə və roman arasında tipoloji qohumluq əla əlaqələri vardır. Ona görə də 20-ci illərin hekayə janrından tutumlanan Azərbaycan nəsri 30-cu illərin lap əvvəllərində birdən-birə roman janrına keçə bildi. Bununla belə Azərbaycan romanının klassik yaşarlı ənənəsinin, o cümlədən 19-cu əsrin ikinci yarısı və çevriliş ərəfəsı yaradıcılıq imkanlarının 30-cu illər romanına daxili təkanı az olmamışdı. Başqa sözlə müasir Azərbaycan romanı yenidən özünə qayıdır, keçmişinə boylanır və öz imkanına inanmağa başlayır. Tapşırığımız Mir Cəlalın Açık Kitab romanında müasirlik yox olacaq. Oxuyacağınız ədəbiyyatlar öz əksini burada siyahıda tapmışdı. Mir Cəlalın Açık Kitab romanını oxuyarkən qeyd etməyi unutmayın. Roman maraqlı romandır. Orda müasirlik ünsürlərini başlanız mənim üçün olduqca maraqlıdır. Yazdıqca qeydlərinizi mənə göndərməyi unutmayın. Hər birinizə uğurlar arzulayıram. Diqqətinizə görə sağ olun.